Martın 29-da Xaçmaz rayon məhkəməsində jurnalist Cəmil Məmmədəlinin məhkəmə prosesi keçirilib. Jurnalisti Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev onun rayondakı rüşvət və korrupsiya əməllərini işə etdiyi üçün xüsusi ittiham qaydasında məhkəməyə verib. Məhkəmə önünə rayon sakinləri, jurnalistin oxucuları və respublika müxtəlif bölgələrindən jurnalistlər toplaşıb. Hakim Anar Sadıqovun sədrliyi ilə keçirilən proses açıq olsa da, hakim qanuna zidd olaraq zala jurnalistlər və ictimaiyyət nümayəndələrini buraxmayıb. Buna etiraz edən Cəmil Məmmədli məhkəmə zalını tərk edib. Məhkəmə prosesi belədir də, adı məhkəmə prosesidir və məhkəmənin qabağında durmuşuq. Ancaq qapalı məhkəmə iclası keçirilir. Heç kəs istəmirlər gəlsin, qulaq assın, içəridə hansı faktlar səslənilirəcək. Mən də bunu belə qiymətləndirirəm ki, çox əzbər bilirlər, əla bilirlər ki, hal-hazırda Korrupsiyaya Qarşı Mübarizə İdarəsində Rüstəm adlı prokuror bu cinayət işini araşdırır. Faktı, telefon nömrələri var, qoyacaq. Ancaq hakim indidən artıq öz mövqeyini belə qoyub ki ortaya, bu boyda cəmaatdan heç kəs istəmirəm, heç jurnalistə buraxmırlar. Deyir, kənar sayılır. Deyirəm ki, atam burada da atam gəlsin. Deyir, yox. Bu adamlar istəyirlər ki, gizlincə belə danışsınlar. Özləri üçün nəyi bilirlər, nəyi necə istəyirlər, aform it eləsinlər. Yenə də qorxmuram. İstənilən qərarına özünə də dedim. Dedim, onda geyirəm evimizə. Nömrəmə zəng eləyərsiz ki, özümüz üçün belə danışandan sonra nağılları. Sonra zəng eləyərsiz ki, gəl sənə bir il srok vermişəm, nə bilim, üç ilinə vermişəm. Nə istəyirsən, oyun çıxartdı onda. Belə məhkəmə olur ki, bu məhkəmə deyil axı. Şov da elə belə, adını qoyublar ki, güya məhkəmə prosesidir. Açıq məhkəmə iclasında səhərdən, mən indi saat 4-də gəlməmişəm ki, bütün gün ərzində Xaçmaz rayon məhkəməsində gedən bütün işlərdə cəmaat iştirak eləyib. 30 nəfərlik zalda 3 nəfərə imkan vermir, 3 nəfər jurnalist də buraxmır. Bu o nə deməkdir? Bu o deməkdir ki, adamlar Ziyəddin Əliyevin sifarişini belə də yerinə yetirməyə məcburdurlar. Mütləqdir də, bunlara yuxarıda yerdən sifariş var. Mən dünənə qədər kim məndən soruşurdu, mən deyirdim ki, qanun, məhkəmə, belə bir qələt deləmişəm, inanmışam. Bu ikinci qələtimdir deyəsən. Çünki mən prezidentin sözünə inandım, belə yazdım ki, 200 kartı uğurlayıb. Və bu da ikinci sözünə də inanıram ki, məhkəmələr obyektivdir hanı. Üçüncüsü də belə sənə inanan inanan ora gəlirəmsə, heç nə Allah mübarək eləsin. Başqa nə deyim? İttiham nədir? İttiham odur ki, güya mən Ziyəddin Əliyevə, Ziyəddin Əliyevlə bağlı araşdırmamda mən güya ona böhtən atmışam ki, bu adam 20 min alıb işdən işə qoyur adam. Baxın, şahidlər burada deyək. Şahidlər buradadır. Hələlik çəkməyim ki, belə üzlərini qoyamsın, bilməsinlər. İttiham budur ki, 200 nəfər kart, deyirəm ki, 200 nəfərlik siyahına kartlar səndə olub. Bu adam iddia edir ki, mən buna böhtən atıram. Şahidlər var burada. Buradadırlar hamısı. Sadəcə nə lazımdır? Doğru, düzgün. Qanuna yox, Q hərfinə hörmət eləsinlər, Q hərfinə. Ziyəddin Əliyev cinayət işləyib. Mən orada jurnalist kimi demişdim. İndi deyirəm. Ziyəddin Əliyev, jurnalist kimi demirəm, bunu konkret daha araşdırmışam, axırını deyirəm. Ziyəddin Əliyev cinayətkardır, faktiki olaraq 200 kartı mənimsəyib, həmin kartlardan ad çəkəcəm, hansı məmurun işıq pulusu ödənilib, kiftansiyalar, həmin qəbizlərdə həmin pulu çıxartan Faiq Şəfiyevdədir, artıq danışdırmasınlar məni, şov eləməsinlər. Qoy zəng eləsinlər ki, burada normal, ədalətli məhkəmə keçirilsin. Ya belə şov olacaqsa mən saya bilərəm çox şeyləri və onda başqa cür olacaq. Dövlət zərbə görəcək, mən deyirəm. Cəmil bəy, başqa gözləntiləriniz nə var? Nə gözləntim? Səhərdən deyirəm də nə gözləyim? Bunlardan nə gözləyim? Açıq məhkəmə iclasını qapalı keçirir. Gözləntim nə? Nə göstərdilər? Bir məhkəməyə jurnalistlər. Heç bir şey, bir nəfər göstərdilər ki, bu Ziyəddin müəllimin nümayəndəsidir. Bir də onu dirəşiblər ki, zala heç kəs olmaz. Niyə də niyə? Açıqdır. Nə deyilir, elan eləsinlər ki, qapalıdır. Qapalıdır. Heç bir söz demirəm, yenə də tək keçirək. Bak, amma elan eləsinlər. Sizcə jurnalistlərin xüsusi ittihamla məhkəməyə verilməsi necə həqiqət, necə, nə görürsünüz, nə fikirləşirsiniz bu barədə? Yəni, nə qədər doğrudur? Nə vaxt idi jurnalistlər heç vaxt xüsusi ittihamla məhkəməyə verilmədi də? Hə. Yəni, sizə qarşı bu bir qərəz ola bilərmi? Ziyəddin Əliyev qalıb dilemma qarşısında. Çünki əla bilir ki, mən o boyda, bilirsiniz necədir, şər, böhtan, 200 nəfərin siyasını qoymuşam. 200 nəfərdən 20 nəfər gəlsin burada yazsın ki, mən şər atmışam. Bu boyda rayondur, balaca rayon.
O 200 nəfərin içindən olan adamların içində burada adamlar var, ha kişinin qızı. Bir dənə mən istəyirəm açıq məhkəmə keçirilsin. Qanuna hörməti varsa, qanunla məhkəmə keçir. Eşidəcəksən kim kimə şər atıb. Görəcəksiniz ki, kim nəyi yazıb, necə yazıb. Hansı üzdə olacaq, mən onu istəyirəm. Mən istəyirəm açıq, aydın, xalq da bilsin. Bəlkə mən kiməsə böhtan atmışam, xalq allanıb mənim yazılarıma. Elə də öyle axı. Açıq məhkəmə iclasını tələb edirəm. Başqa heç nə istəmirəm. Soruşdular, nə bilim, hakimə etirazım var. Mənim üçün nə fərqi var ki? Əgər orada gələnə yenə də belə qadağa olacaqsa ki, mən əgər orada öz... Qapalı da, qapalı. Necə deyim, mən sizə? Qapalı keçirilir. Orada olan bir mənəm, bir hakimdir, bir katibidir, bir də o, nə bilim, iddiaçının, belə deyim, xüsus iddiamçı kimi gələn vəkil. Başqa etsin. Nə vaxtı təyin oldu məhkəmə növbəti proses? Ayın ikisi, dördün yarısı, 15-30-da. Yenə qapalı keçirilərsə? Yenə qapalı keçiriləcək, mən belə təxmin edirəm. Çünki bu adamlara, məndə əslində konkret məlumat var. Sadəcə onu sübut eləyə bilmərəm deyənə demirəm. Daha əgər DTX araşdırarsa, araşdırsın ki, son iki gündə məhkəmə sədri Xıdıra hansı icra başçıları iki dəfə zəng eləyib. Araşdırırlarsa, araşdırsınlar. Mən bunların için isalatını bilirəm. Ancaq yenə də abrımı saxlayıb deyirəm ki, normal məhkəmə olsun, Azərbaycan prezidenti necə ki söz verib, o konstitusiyan qarantıdır. Özünün qarant olduğu söhbətə gəlsin, qarant olsun axıra qədər. Bir şey başqa heç nə istəmirəm. Obyektiv keçirilsin və ortaya qoyulsun ki, mən jurnalist olaraq onu böhtan atmışam, yoxsa o məni bu dəqiqə burada belə şouya çəkir nəyəsə. Şou deyə bu başqa məhkəmə belə olmur, qardaş. Məhkəmə açıq iclas olur, oturursan, gəlirsən. Jurnalistlər məni istinad eləyib, yayan jurnalistləri belə prosesə buraxmırsa, burada nəsə var və nəsə varı da bilirəm, nə var. Şou çıxardılar, bir həftə ərzində iş yekunlaşdırıb, məni cəzalandırıb, korrupsiyadakı məsələni kölgədə qoymaq istəyirlər. Mümkün olmayacaq. Mümkün olmayacaq. Mən bunu belə deyirəm. Çünki növbəti prosesi qapalı keçirilərsə? Qapalı keçiriləcəksə, onda yenə də, nə bilim, qanun çərçivəsində nə eləməliyik, o cür etirazlarımızı eləyəcəyik, o cür bəyanatımızı verəcəyik. Belə şey olmaz ki. Akşi inanmışım, demirsən ki, konstitusiyan qarantiyam, zəng eləyim bura, mənə dəxli yoxdur. Kişi kimi məhkəmə istəyirəm də, başqa verməm sən mənə məhkəməyə. Kişi ol, gəl məhkəməyə, gəl keçirək də kişi kimi keçirək. Qanunla, necə yazılıb, elə. Yoxsa yalandan hərəsi bir dənə nağıl danışacaq, bu iş döl ki. Gəlib qapalı, mənə zorlayıblar bəyəm, sən mənə qapalı edirsən ki, cəmaatdan ayıb olsun, yoxsa mən onu zorlamışam. Qapalı iclas o vaxt olar ki, burada nə bilim, zorlanma olar, nə olar, nə olar, kim kimi zorlayıb? Gəl aç, kart oğurlamışsan da, böyük iş olub, o da oğrular var.